Azərbaycan və Türkiyə Hərbi Hava Qüvvələrinin birgə təliminin təşkil olunduğu Gəncəyə bağlanırıq. Təlimlər barədə ətraflı məlumatları bizimlə birbaşa bağlantıda olan əməkdaşımız Xaliq Qurbanlı bizə çatdıracaq. Hər vaxtınız xeyir Xaliq. Buyurun, eşidək sizi. Salam, hər vaxtınız xeyir olsun. Sizi və tamaşaçılarımızı Gəncə şəhərindən salamlayırıq. Bəli, qeyd etdiyiniz kimi Turaz Qartalı 2022 Azərbaycan Türkiyə birgə taktiki uçuş təlimlərinin birinci mərhələsinə bugün start verildi və bu təlim artıq 10 gün davam edəcək Respublikamızda. Türkiyədən də arxa fondan görürsünüz ki, qardaş ölkənin hərbi sənayesinə daxil edilən F-4 və F-16 qırıcı təyyarələri artıq gətirilmişdir və artıq təlimlərin ilkin mərhələsinə hazırlıq vəziyyətinə keçir. Azərbaycan tərəfindən isə MiG-29 və Su-25 qırıcı təyyarələrinin qatılması planlaşdırılır ki, bu hər iki qırıcı təyyarələrində mübadilə proqramı həyata keçiriləcək ki, Türkiyədən gələn 100-dən artıq pilot Azərbaycanın hərbi strukturuna daxil edilən MiG-29 və Su-25 təyyarələrini idarə edəcəklər. Azərbaycanlı pilotların isə qeyd etdiyimiz kimi Türkiyədən, qardaş Türkiyədən gətirilən F-4 və F-16 qırıcı təyyarələrinin idarə edilməsi nəzərdə tutulur ki, bu da hər iki pilotların bilik və bacarıqlarının artırılması, eləcə də taktiki uçuş təlimlərinin daha da mükəmməlləşdirilməsinə hesablanmış bir addımdır. Qeyd edək ki, bu kimi təlimlər artıq 7 ildir ki, mərhələli şəkildə həm Türkiyədə, həm də Azərbaycanda davam etdirilməkdədir və bu təlimlər bundan sonra da bir neçə il hər iki dövlətin pilotlarının daha da bilik və bacarıqlarının uçuş sahəsinə artırılması istiqamətində davamlı olması nəzərdə tutulur. Bizdən hələ ki, bu qədər. Buyurun, söz yenidən sizlədir. Təşəkkür edirik, Xaliq. Xatırladaq ki, bizimlə birbaşa bağlantıda olan əməkdaşımız Xaliq Qurbanlı Turaz Qartalı 2022 təliminin Gəncədən keçirilməsi mərasimindən bizə məlumatları çatdırdı.